Cəlilabadda biabırçılıq təsir şöbəsinin müdiri Qərənfil Əhmədova jurnalistin həbsini sifariş edib. Belə bir başlıqlı xəbərlə Dossier.org saytı maraqlı yazı paylaşıb, yazıda iddia olunur ki, Yazar TV saytının baş redaktoru polis şöbəsinə çağırılıb. Mənbənin iddiasına görə Cəlilabad rayonunun gənc fəalı Cəfərov Elşən Oqtayoğlu rayon təsir şöbəsinin müdiri Qərənfil Əhmədova qəbirsanlıqda aylıq yığdırır başlıqlı yazısına görə polisə çağırılıb. Cəlilabad rayon icra hakimiyyətinin başçısı Namiq Zeynalovun xüsusi tapşırığına əsasən 19 sentyabr tarixində Cəlilabad rayon polis şöbəsinə çağırılan Elşən Cəfərov şöbənin müavini Rövşən Quliyev tərəfindən hədə qorxu gəlinərək həmin yazını pozdurub. Prezidentin korrupsiya qarşı ictimai nəzarətin gücləndirilməsi çağırışına qoşulan Elşən Oqtayoğlu rayon təhsil şöbəsinin müdürünün təhsildə yaratdığı neqativləri yazaraq əslində prezidentin dediklərini edib. Ancaq görünən odur ki, Elşən Cəfərov ölkəsinə, prezidentinə sədaqətli olduğu halda Cəlilabad rayon icra hakimiyyətinin başçısı Namiq Zeynalov tərəfindən təqib edilməsi onların müxalifət cərgələrinə qoşulmağa təhrikinə səbəb olur. Namiq Zeynalov icra başçısı təyin edildikdən sonra xeyli sayda savadlı gəncin müxalifət sıralarına qoşulduğu iddia olunur. Artıq Namiq Zeynalovun timsalında heç kəs bu hakimiyyətin düzələcəyinə və islahatlara inanmaq istəmir deyə sayt yazısında iddia edir.